Herkese Clash of Clans Azer'den selamlar. Ben Nihat. Biz sizlerle birlikte belediye 8 yönetimizle oynuyoruz. Bu bölüm klan savaşları bölümü olacak. Yeni bir bölüme başladık. Ben bu bölümde Clash of Clans'ta klan savaşları göstereceğim sizlerle. Hem de orada ben de arada bir canlı savaş ediyorum klan savaşında. Buradan klan ben 2 dənə savaş eləmişəm. İndi 11-cisinə baxaq. Mənə belediye 9 düşmüşdü. Ancaq mən belediye 8 idim. Onun belediye 8 idi. Təşkərə də buradan basaq. Böyle siz de izleyersiniz. Tekrar deyək. Bu tərəfdən saldırdım. 2 dənə golem attım buradan. Elə siz baxın, mən də burada durun. Sizə mən bir söz dedim. Əslində burada belediyesi 9 idi. Mən ejderha ilə savaşmadım. Elə dedim. Şeyle savaşım. Pekka golem saldırısıyla. Bu saldırıyla şeylerdim. Hetomisi çulduz aldım. Ejderha ile savaşsaydım ondan mutlak 2 oldu. Hiç ona saldırsaydım belki de alabilirdim. Buradan da golemlerim gitti. Büyücüler vasıtasıyla. Buralarda mahvolundu. Yukarıda da bir tane büyücümüz Pekka da var idi. O da öldürdüler. Golem kaldı. Yarın çık golemi de öldürürler. Buradan da bir tane Barbar Kral ve Pekkam kalıp Pekka bu tarafa gidecek. Barbar Kral ise iksir deposunun yanına taraf gidecek. Ha, gördüğünüz gibi bayaq dediğim gibi Barbar Kral buraya geldi. Pekka da buraya gitti. Her bir muhafaza Pekka'ya dəymir. Barbar Kral tez bir şekilde vəfat etdi. Hələ də Pekka'mız öz keyfində hərəkət edir. Pekka'nın da o cəhətindən zəhləm gedir ki, bir tərəfə qoydun düz getmir. Elə harda qıraqda şey var o tərəfə gedir. Həm də Pekka'nın qulu belə atış gücü var. Bir tane qılınca məsələn bir inşaatçı kulübesini dağıdır. İndi görüyorum dağıda biləcək. Ha, bakın gördüğünüz gibi ortakamda bir tane kılıç koydu dağıttı. İndi buna bakın diqqətlə. Uş, gitti. Orayı da belə qırdı. Burada da saniye çatmayacaq. Qoy buradan da hızlandırırım size bakın. 4, 2, 1, 0 gitti. Bak buradan 78% ile çıktık. Pekka golem saldırısı. O bir savaşımı size gösterdim. Oradan da 2 ulduz aldım. Belediye 8 idi bu sefer. Tekrara basaq. Buradan bence ejderha ilə girsəydim uduzardım. Çünki mənim ejderha saldırırım yaman pisdir. Bura bir iyiləşdirmə büyüsü atacağım. Arkaları ilə də büyücülərimi attım. O büyücülərin arkasında da 2 tane Pekka'mı attım. 3 seviye Pekka. Buradan ejderha balon çıktı. İndi orada bir zehir büyüsü atacaq. Onu da
atmışdım ora. Büyücüler vasitəsilə də ejderhanı da aradan çıxartdıq. Ortada Pekka'da üstüne öfke büyüsünü attım ki biraz öfkelensinler. Her şey darmadağın etsinler. Hala Barbar Klan gücünü işletmemiştim. İşletti. Burada iki tane golemim qalıb. Elə onlar da mühafizəni qırar. Buradan gücü havanı qırsaydı yaxşı olardı. Havanı bir çıxaq. Buradan hızlandırım elə sizə baxın. Elə 2 ulduzumuzu da aldıq. Bu köydən də 87% ilə çıxdıq. Biz indi sizlərlə bərabər 3 ulduzlara başlayaq. Baxmağa. Buradan 4'e Nurlan dostumuz girip kısa bir fasilədən sonra geri döndüm. Buradan bayaq dediyim kimi Nurlan dostumuz bu köydən 3 ulduz alıb biz də bunun təkrarına baxaq. Görək nə ilə saldırıb. Bu bələdiyyə 7 imiş. Onun nənə 2 səviyyə ejderhası ilə saldırıb. Bu yöntem belə biraz necə deyim, ejderhaları bir qıraqdan atıb. Amma hamısını orta tərəfdən atsaydı, baxın bu tərəfdən. Bu tərəfdən belə atsaydı, onda ortaya düşərdi, amma ürəyi belə istəyib, dağılan olub, keçən keçib, 3 ulduzunu da alıb, sağ olsun. Buradan elə bələdiyyə 7 idi. İnanmıram çətin olar, amma girişməyə qəşəng girişib. Özdə deyəsən Nurlan dostumuzun bələdiyyəsi 8 olub. Elə bu köydən də 3 ulduz alıb çıxıb ejderha vasitəsilə. Bələdiyyə 7'də girişmək üçün ən önəmli ejderha lazımdır. Elə bələdiyyə 7 idi. Yoxsa ondan başqa taktiklə donuz saldırsa o elə belə çıxar. Çünki 2 səviyyə donuzdan donuz saldırısı yaxşı olmur. Onu mən də bir dəfə sınadım. Elə ona görə də donuzumu 3 səviyyəyə vurdum laboratuvarda. Elə buradan da vaxtı satıb biz də hızlandıraq. Ejderhalar da ayrıldı. Ejderha vasitəsilə də 3 ulduzunu alıb çıxdı. Buradan ən balaca saldırımıza baxaq. Buradan deyəsən bələdiyyə 8 girib. Bunun ikinci yeri baxım. Buna da bələdiyyə 8 oyuncu girib. Buradan da girək. Bunun təkrarına da baxaq. Bələdiyyə 6'ya girib. Yəqin mütləq 6 dənə ejderha ilə ulduza görə. Belə bir köydən mən də ulduz alaram. Hızlandıraq baxaq. Elə bu yolla da köydən ulduz alıb çıxıb. Bu klan savaşlarımızın bölümünde sonuna geldik. İndi baxaq. 22 ulduz bizi 15 ulduz onlardı. Biz 4 səviyyəyi, onlarınki də 5 səviyyədir. Görüşmək ümidi ilə sağ olun.